Azərbaycan indiyə qədər bir çox qlobal məsələlərin həllində tam güclü və ləyaqətli bir dövlət prinsipindən iştirak edərək ədalətin, hüququn təmin edilməsi məsələsinə böyük önəm veribdir və buna qədər də Azərbaycan dünyada istər koronavirus vaxtı vaksin milliyyətçiliyi olsun, istər beynəlxalq ətraf mühit məsələləri olsun, istərsə də bütün yer kürəsini narahat edən məsələlərdə qlobal tendensiyaların, çağırışların önündə yer alan dövlət olubdur və bugünə qədər məhz Azərbaycanın ədalətli mövqeyi və həmçinin dünya miqyasında beynəlxalq təşəbbüsü ələ almağı fonunda bugün Azərbaycan Fransa neokolonializmi də daxil olmaqla beynəlxalq münasibətlər sistemindəki bir çox nizamsızlığa qarşı müqavimətin önündə yer alır və artıq Azərbaycanda keçiriləcək COP29 tədbiri bütün yer kürəsini narahat edən məsələlərin müzakirə ediləcəyi bir platformaya çevrilibdir. Burada artıq ölkələr öz şəxsi ambisiyalarını kənara qoymalıdırlar. Çünki yer kürəsi bütün ölkələrin, bütün dünya insanların yaşadığı planetdir və bugün ətraf mühitlə bağlı məsələlərdə siyasi ambisiyalar, şəxsi düşmənçiliklər kənara qoyularaq vahid müzakirə aparılmalı və çıxış yolları məsələsi ortaya qoyulmalıdır. O baxımdan Azərbaycan COP29 kimi beynəlxalq əhəmiyyətli və çox vacib bir tədbirə ev sahibliyi edən ölkə olaraq yenə qlobal gözəl bir təşəbbüsə imza ataraq savaşların dayanması və COP29 dönəmində hər kəsin diqqətinin bütün dünyanı narahat edən məsələlərə yönəlməyini istəyir və bir daha qeyd edirəm ki, Azərbaycan hər bir məsələdə olduğu kimi belə vacib, həssas bir məsələdə də qlobal liderliyə malik olan bir ölkə kimi COP29 ərəfəsində dünyada savaşların bitməyini, atəşkəs bağlanılmağını və hamının ətraf mühit məsələlərinə fokuslanmağını istəyir və hesab edirəm ki, Azərbaycanın bu çağırışı və addımı kifayət qədər təqdirə layiq və dünya tarixinə iz salacaq addımlardan biridir.